Kanalımıza abone olup like etmeyi unutmayın. Oktyabrın 7-sində Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilməsi nəzərdə tutulub. Yeniyabas.com xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd edilib ki, 2022-ci ildə ödənilən 200 manat maddi yardımın növbəti rüb üzrə veriləcək, 50 manatı da oktyabr ayının pensiyasının üzərinə əlavə olunacaq. Güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək.